Salam, mətbəximə xoş gəldiniz. Bugün gözəl bir tort hazırlayıram və bunu da sizinlə bölüşmək istəyirəm. Çox asan və dadlı bir tort reseptidir bu. Əvvəlcə biskviti hazırlayaq. Biskviti hazırlamaq üçün yumurtanın ağını sarısından ayırıram. Beləcə bir çimdik duz əlavə edirəm və yumurta ağını çalmağa başlayıram. Biraz köpüklənəndən sonra bura əlavə edirəm şəkər tozunu, hissə-hissə. Ağarana qədər çaldım və yumurta sarılarını da bir-bir yumurta ağına əlavə edirəm. Gördüyünüz kimi videonu tezləşdirmişəm ki, sizi çox da yormayın, vaxtınızı almayın. Bax, beləcə yumurta ağını da sarısını da birlikdə çaldım. Belə bir xəmir əldə etdim. İndi isə unu və qabartma tozunu bu qarışığa əlavə edirəm. Ələkdən keçirdirəm və yavaşca qarışdırıram. Artıq mikserlə yox, qaşıqla qarışdırıram. Tamam qarışdırandan sonra beləcə biskvit üçün kolçoları hazırlayıram. Altına falika zərirəm və bişirirəm. 170 dərəcədə 2 kolçoda 2 qəlibdə bişirdim. 2 hissəyə bölmüşdüm xəmiri. Kolçonun diametri 22 cm idi. Hündürlüyü də 2 biskvit birlikdə 9 cm oldu. İçi də görürsünüz necə gözəl bişib, puf puftu. Süngər kimi biskvit alındı. Hər biskviti də 2 hissəyə böldüm. 4 korj alındı. Gördüyünüz kimi gözəl biskvit alındı. İndi isə tortu yığmağa başlayaq. Tortu yığmaq üçün də əvvəl kremi çalıram. Belə dekor apdan istifadə edirəm. Hazır krem qaymaqdır. İndi mikserlə onu çalıram. Bax, belə bir vəziyyət alınana qədər çaldım. Çox çalanda biraz çox bərk yiyir. Az da çalanda yumuşaq olur. Siz baxın, tortu necə yığmaq istəyirsiniz. O vəziyyətdə də kremi saxlayın. Birinci hissəni, birinci korju şirə ilə islatdım və krem çəkdim və banan düzdüm. Birinci sloyu bananlı, ikinci sloyun da aşağı alt hissəsini yenə kremlədim. Üstünü də yenə şirə ilə isladıram və kremləyirəm. İkinci korjun üzərindən apelsin, yəni portağal doğrayıb yığıram. Yenə də üçüncü qatı alt hissəsini kremləyirəm ki, portağallar boşda qalmasınlar. Və üçüncü qatı da yenə şirə ilə isladıram. Çox da islatmıram, çünki bu meyvəli tortdur. Meyvələr onsuz da soqlarını buraxacaqlar. Yəni şirələrini buraxacaqlar. Kremləyirəm yenə yaxşıca. İndi bu qatı da kivi ilə bəzəyəcəm. Kiviləri beləcə yığıram və yenə də sonuncu qatı kremləyib kivilərin üzərinə qoyuram. Yaxşıca bastırıram ki, bir-birinə yapışsın. Və üzərini kremləyirəm. Yadınıza salım ki, əgər kanalıma dəstək olmaq istəyirsinizsə, yeni videolarımı görmək istəyirsinizsə, videolarımı dostlarınızla, tanışlarınızla, sosial şəbəkələrdə
statuslarınızda paylaşabilirsiniz mənə dəstək olmaq üçün. Əvvəlcədən sizə çox təşəkkür edirəm. Allah sizdən razı olsun. Onu da deyim ki, sizin hər bir videoma baxışınız, yorumunuz, bəyən düyməsini basmağınız mənim üçün çox dəyərlidir, qiymətlidir. Reklamlara baxmağınız da mənim üçün önəm daşıyır. Bunu da bilin. Yenə də təkrar edeyim ki, Allah sizdən razı olsun. Çox sağ olun, minnətdarım sizə. Tortun hər tərəfini gördüyünüz kimi kremləyirəm yaxşıca. Çox asan üsulla bəzəyəcəm bugün tortu. Siz də görəcəksiniz necə asandır tort hazırlamaq. Bax beləcə, xaotik vəziyyətdə bıçağın arxası ilə, bıçaq vasitəsi ilə və belə çiziklər atıram. Bax beləcə, çox asanlıqla. Üstünə də meyvə yığacağım deyə heç hamarlamaq da lazım deyil. Qıraqlarını, kənarlarını beləcə güllər qoydum və üzərinə də portağal və kivi yığdım. Banan istifadə etmədim, çünki banan qaralır və istədim ki, tortun İçərisində hansı meyvədən istifadə etmişəmsə, üzərində də o meyvələr olsun. Təkcə banandan başqa. Gülləri də ona görə qoydum ki, biraz portakallar hündür qalsın qıraqları. Tortun altlığını da silirəm, təmizləyirəm və indi qıraqlarını da şokoladla bəzəyəcəm. Şokoladı hazırlayanda video çəkməyi unutdum. İnşallah bir videomda göstərərəm sizə. Beləcə şokoladları da tortun kənarlarına yapışdırıram. İstədiyim formada sıx da yapışdırmaq olar. Amma mən bugün belə yapışdırmaq istədim. Beləcə tortumuz artıq hazırdır. Sadə və mənə elə gəlir ki, gözəl bir tort alındı. Çox asanlıqla evdə hər biriniz tortunuzu hazırlaya bilərsiniz. Videomu sona qədər izlədiyiniz üçün Allah sizdən razı olsun. Allah hər birinizin evinə bol ruzi və bərəkət qismət etsin inşallah. Evimizə bir qonaq gəlib bugün, elə tortumun rəngindədir. Yaşıl sarı. İndi onu da sizə göstərəcəm. Bu gözəl tutuquşunu. Baxın, rənglər necə uyuşur bir-birinə. Beləliklə, sağ olun, sağlıqla qalın, Allaha əmanət olun. Sizi çox sevirəm, mənim dəyərli izləyicilərim.